Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizi kreditlə satışa çıxarılmış 2 mərtəbə 4 otaqdan ibarət həyət evimizlə tanış edəcəm. Qeyd edim ki, evimizin təmiri hələ tam tamamlanmayıb. Gördüyünüz kimi yanaşı 2 ev idi, sol tərəfdəki ev artıq satılıbdır. Belə tez satılma səbəbi qiymətin münasib olmağı və ilkin ödənişin aylığın çox münasib şərtlərlə verməkləridir. Sənəd torpağın çıxarışıdır. Qeyd edim ki, kommunallar qaz, su, işıq, mərkəzi, kanalizasiya sistemidir. Onu da qeyd edim ki, satışda olan evimiz, baxın bu evimizdir, sağda gördüyünüz evdir. 2 mərtəbə 4 otaq kvadrat, 140 kvadratdan ibarətdir. Kredit şərtlərinin videonun irəliyən dəqiqələrində açıqlayacağım. Qeyd edim ki, 6 nömrəli məktəbə avtobus dayanacağına çox yaxın bir ərazidə yerləşir həqiqətən. Ərazi baxımından gözəl, ekoloji gözəl, təmiz bir havası var. Keçək evimizin içi təqdimatına. Qeyd edim ki, evimizin təmiri tam təhvil veriləcək. Baxın, evimizin xarici görünüşünü bir daha bu formada göstərirəm. Həyət yanı sahəsi. Belə bir həyət yanı sahəsi var. Sol tərəfinə rahatlıqla keçmək mümkündür. Sağ tərəfində də hasarla məsafə qorunubdur. Evimiz qoşadaşdır. Gördüyünüz kimi. Pəncərələr, şəbəkə pəncərələr. Qeyd edim ki, açıqlayacağım qiymətin içərisində bu qiymət işlərin hamısı tam təhvil veriləcək. Həyətin tam etidi döşəniləcək, fasaddır vurulacaq. Yəni, gir yaşa bir ev, sadəcə aksesuarlar qalacaq. Aksesuarlar alıcılıqdır. Keçək evimizin içi təqdimatına. Giriş qapısından içəri daxil olduqda belə bir geniş dəhliz. Sol tərəfdə bizi qarşılayır belə bir gözəl işıqlı qonaq otağımız. Onu da qeyd edim ki, qonaq otağımızın kvadratı yetər qədər genişdir. Qonaq otağımızla üzbəz yerləşən mətbəximiz, pəncərəsi eyni ilə evimizin öz həyət yanı sahəsinə açılır. Bu hissədə ikinci mərtəbəyə qalxan pilləkənimiz olacaq. Bax, bu gördüyünüz hissədə. Burada isə sanitar qovşağıdır. Sanitar qovşağının da kvadratı normal kvadratdadır. Bu hissədə pilləkən olacaq. Yuxarıda isə 3 yataq otağı yerləşir. Otaq sayılarım belə deyim isə. Biri, bax, bu gördüyünüz mətbəxin üstü yataq otağı olacaq. Gördüyünüz qonaq otağı isə 2 yerə bölünüb. Yataq otağı, 3 yataq otağı. Eyni ilə bir sanitar qovşaq da yuxarıda. 4 otaqdan ibarət evimiz 75 min manatla təklif olunur. Qeyd edim ki, 35 min ilkin ödəniş, qalan summa isə 40 min. Aylıq minimum 700.